317 kilometr yol sahəsinə xidmət edən Qəbələ rayon 10 saylı yol istismar sahəsi tərəfindən yollarda qışa hazırlıq işləri görülür. Bura avtomobil yollarının, yol avadanlıqlarının, texniki vəziyyətinə baxış keçirmək, yol texnikasının, maşın mexanizmlərinin, nəqliyyat vasitələrinin saz vəziyyətə gətirilməsi daxildir. 3 dənə avtokrederimiz var, 2 dənə Tatramız tam hazırdır, 1 dənə Tatranın qabağında qar təmizləyən maşın lapatkalı hazırdır. Ümumiyyətlə, texnikadan körlüğümüz yoxdur. Qışda yollarda avtomobillərin hərəkətinin fasiləsizliyini və təhlükəsizliyini təmin etmək məqsədi ilə tələb olunan miqdarda qum, duz və yanacaq sürtkü materialları da hazır vəziyyətə gətirilib. 10 ton duz ehtiyatımız var, bir haradasa bir 800 kuba yola çıngıl tökmüşür hal-hazırda yolda var və bir 800 kubda ehtiyatımız var. Oğuz rayon 11 saylı yol istismar sahəsi tərəfindən də yollarda qışa hazırlıq işləri davam etdirilir. İdarənin ərazisinə düşən iki əsas magistral yola artıq qumlu yığılıb. Lazimi qədər duz ehtiyatda görülüb. Kərimli yolunda bir də Qaraməryəm İsmaili Şəki avtomobil yolunun 20-27-ci kilometrlərində yoxuş, yəni yoxuşlu yerlər var. Biz o yerləri qum daşıyıb təmin eləmişik. Qış üçün harısa 15-16 ton duz zapasımız var və oktyabr ayının sonuna qədər harca bir yenə bir 20 ton duz daşıyıb gətirəcəyik. Qışa hazırlıq məqsədi ilə avtomobillər də saz vəziyyətə gətirilib. Bizim 2 avtokrederimiz var, saz vəziyyətdədir. Niva markalı maşın, yəni UAZ markalı maşın, sonra özü boşaldığın Ford markalı maşın, hamısı saz vəziyyətdədir. Əsas qış mövsümündə avtokrederlərə bizə ehtiyacımız olur. Onlarda 2 avtokreder, yəni yetərincədir ki, biz hər bir, yəni təhlükəni, yəni yolu təmizləməyə tez bir vaxtda təmin edirik. Həmçinin körpülər yerləşən ərazidə çayların yataqlarının, yollarda su ötürücü boruların təmizlənməsi istiqamətində də işlər başlayıb. Eləcə də avtomobil yolları, prospekt və küçələrdə mövcud vəziyyətlə bağlı operativ tədbirlərin görülməsi üçün sutqalıq növbətçilikdə təşkil olunub. İşlərin oktyabr ayının sonuna qədər başa çatdırılması planlaşdırılır. Pərvanə Mustafayeva, İlham Əhmədov, Talib İbrahimov, Qəbələ.